Müəllimlik peşəsi fədakarlıq və əzm tələb edir. Bu müqəddəs və məsuliyyətli peşəni seçən şəxslər bəzən yaşadığı yerdən, ailəsindən hətta uzaqda təbii haldır ki, çətinliklərlə üz-üzə öz missiyalarını həyata keçirməli olur. Elə bizim qəhrəmanımız Səbinə Qurbanlı kimi Müəllimlər gününü Qubanın Ucqar Dağ kəndi Kürkündə şagirdləri ilə birgə qeyd edən gənc müəllimlə indi sizi də tanış edəcəyik. Rayon mərkəzindən çox uzaqdır. Buranın yolları da çox çətindir bura gəlmək, bu rayona gəlmək. Amma yəni deyim ki, kənd həyatı çox çətindir. Amma məktəbə gələndə yəni hər şeyi unuduruq burada biz. Dəki uşaqlar o qədər sevincidirlər. Sumqayıtda yaşayanda da fikirləşirdim ki, oradakı uşaqların mənə ehtiyacı var. Sumqayıt sakini Səbinə Qurbanlı Azərbaycan Dillər Universitetini İngilis dili müəllimi ixtisası üzrə bitirib. 24 yaşlı gənc rayon mərkəzindən 23 kilometr uzaqda yerləşən Qubanın Ucqar kəndi Kürkündə yeni dərs ilində pedaqoji fəaliyyətə başlayıb. Yusif Əliyev adına Kürkün kənd ümumi orta məktəbində hazırda cəmi 30 şagird təhsil alır. İngilis dili fənnini tədris edən Səbinə Qurbanlı qısa zamanda şagirdlərin sevgisini qazanmağı bacarıb. Bizə ətraflı dərs izah edir. Adamda həvəs oyatır, maraqlı dərs keçir. Mən keçənləri oxumurdum ingilis dilini yaxşı. Müəllim gələndən sonra həvəsləndirdi, ingilis dilinə marağım artdı. Bizə yaxşı dərs başa salır, dərslərdə bizim oyunlar oynayırıq ingiliscə. Hey, shoulders, knees and toes, knees and toes. Səbinə Qurbanlı bildirir ki, dərsləri əyləncəli oyunlar, musiqi və yeni metodlar əsasında öyrətməyə çalışır. Həmçinin şagirdlərinə bilik öyrətməklə yanaşı, onların dünya görüşünün formalaşması üçün də çalışdığını deyir. Ucqar rayonunda valideynlər biraz uşaqları yayındırırlar, nəyə yayındırırlar. Yəni, onları özü ilə işə aparırlar, yəni, bu hallarla da rastlaşmışam, yəni, gəldiyim bir ayda. Amma çalışıram ki, yəni, onları tədrisə, təhsilə cəlb eləyim. Hello children! Hello teacher! Down. 5 oktyabr 1994-cü ildən Beynəlxalq Müəllimlər Günü kimi qeyd olunur. Yaşından, çalışdığı məkandan və tədris etdiyi fəndən asılı olmayaraq, gənc nəslin və bütövlükdə cəmiyyətin formalaşmasına xidmət edən bütün müəllimləri özəl gün münasibəti ilə təbrik edirik. İlahə Məmmədova, Rizvan Hacıyev, Quba. Bəli, bu dünyanın xoşbəxtliklərindən biri də məhz sevdiyi insanın peşə ilə məşğul olmasıdır, o da sərhəd tanımır.